Ümumiyyətlə, bax, bu neftçi mövzusunda məsələdim. Toğunun bir qədər öncə də qeyd etdiniz ki, bir futbolçunu komanda transfer etmək istəyib, sonra da məlum olub ki, Elxan Abdullayevin bundan xəbəri yoxdur. Peşəkarlıq amilləri, bax, əvvəllər Azərbaycanda da belə bir qayda var idi ki, hər bir futbolçu Neftçiyə getmək istəyərdi. Hər bir futbolçu istərdi ki, onun belə deyək, uşaqlıq arzuları, istəkləri idi ki, Neftçidə oynasın, Neftçidə çıxış etsin və artıq Neftçidə əsas heyətə düşəndə sanki öz arzusunun üçün olduğu məlum olurdu. İndi Neftçidə elə bir vəziyyət yaranıb ki, doğrudan da klub elə bir vəziyyətdədir ki, sanki futbolçular orada getmək istəmirlər artıq. Əvvəllər hansı ki o dönəmlərdir ki hamımız Neftçi azarkeşli idik, kiçikdən böyünə asılı olmayaraq, çünki flagmandı bu, Azərbaycanın ən bir nömrəli klubuydu. Həm də həmin klubda Azərbaycanın ən yaxşı idarəçiləri deyək ki işləyirlər. Ən yaxşı futbolçulardan başqa həm də ən yaxşı idarəçiləri Neftçidə rəhbərlik edirdi. Müşahidə şurası sistemi yaradılandan Azərbaycan futbolunda Neftçi də bu tətbiq olundu və bu müşahidə şurasının tətbiq olunduğu 2013-cü ildən bu yana Neftçi üzü yuxarı yox, üzü aşağı gedir. Nəticə baxımından da, idarəçilik baxımından da, imic baxımından da, yəni hər şeydə. Yəni meydan stadiona azarkeş gəlməyin sayın baxımından da hər tərəfli geriyə gedir. Və bu 3 il ərzində ilk 2 ilində deyək ki, klub rəhbərliyi həm azarkeşi günahlandırdı, həm hansısa bir subyektiv səbəblər göstərdi və çıxış yolları üçün vaxt istədi. Amma bu artıq 3-cü ildir və heç bir irəliləyiş yoxdur. Əksinə bu mövsüm Neftçi tarixinin ən böyük 8-0-lıq tarixinin ən böyük məğlubiyyətinə düçar oldu. Ən pis nəticə çempionatda 8 komanda arasında 7-ci yeri tutdu və bütün bunlardan sonra qapalı idarə sistemi xatırladan Neftçi establishmenti çıxıb açıqlama vermir ki, nədir problem. Ən azı media və mətbuat, media və Neftçi rəhbərliyi arasında bir kommunikasiya da yoxdur. Yəni, misal üçün elə götürək Elvin Məmmədov məsələsini. İnformasiya çıxır ki, Elvinlə danışıq aparılıb, hətta müqavilə bağlanılıb, sadəcə rəsmiləşdirilməyə qalıb. Elxan Abdullayev baş məhkəməçi deyib ki, mən onu istəmirəm. Yəni, belə bir hal, belə bir informasiya var və bütün medianı əhatə edib. Amma klub tərəfindən buna heç bir reaksiya verilmir. Hal-hazırda klubun mətbuat xidmətində rəhbərliyi yoxdur. Yoxdur və bir neçə nəfərə mən bildiyimə görə təklif olunsa da heç kəs də getmək istəmir. Çünki Neftçi məsələ bu dərəcədədir. Bəli, təəssüf. Mühümdür. Amma Elvin məsələsi son olaraq, yəni Elvinin transfer məsələsi göstərir ki, Neftçidə yəni rəhbərlik baxımından bundan əvvəl də dəfələrlə qeyd eləmişik ki, islahatlar aparılmalıdır. Məsələ islahat deyiləndə onu nəzərdə tutmuram ki, yəni kimsə oradan çıxarılsın, kimsə gətirilsin. Yox, təfəkkür islahatı getməlidir orada. Dərk eləməlidirlər ki, Neftçidə Neftçi öndə gedən gözdə bir klubdur. Hamının diqqəti həmin klubun üzərindədir. Klub 7-ci yer, komanda 7-ci yeri tutur, rəhbərlik sanki heç nə olmamış kimi belə gəzir, dolanır, mediaya qarşısında çıxıb amma ondan əvvəlki rəhbərlik komanda 3-cü dövrədə rəhbərlik bildirir ki, Çingiz Abdullayev demiş ki, 2-ci dövrədə olsaydı. Mən Çingiz Abdullayev, Çingiz müəllim. Çempionat 2-ci dövrədə başlasaydı daha yaxşı. Yəni onlar daha bəhanədir onlar. Çingiz müəllim ümumiyyətlə mən o klubun idarəçisi rəhbəri hesab eləmirəm. O müşahidə şurasının sədridir və son bir neçə olay göstərib ki, Çingiz müəllim prosesləri o qədər təsir edə bilmir, çox təəssüf ki. Və elə bir ziyalı şəxsi də gətiriblər ora və o da mətbəxi dərinliyi prosesləri, yəni bu ictimaiyyəti dərindən bilmir. Belə deyək, obrazı say oxumayıb. Tanımır kim, nədir, proseslər, nədir. Futbol underground bir prosesdə, hadisədir. Çingiz müəllim də bu hadisə ilə tanış deyil, tam tanış deyil Azərbaycandakı proseslə. Ona görə də yerli futbol çətinlik çəkir, çətinlik çəkir ki, yəni bu problemlər niyə yaranıb? Ümumiyyətlə bəzən elə bir açıqlama verir ki, yəni bir misal, bir cümləsini misal çəkin. Neftçi deyir, Azərbaycan tarixinin ən yaxşı komandasıdır. Biz hamımız bu komandanı sevməliyik. Əlbəttə ki, sevirik, sevməliyik və sevirik. Amma Çingiz müəllim bunu hiss eləməlidir, bunu anlamalıdır ki, Neftçi həm də tarixinin ən pis nəticələrinə uğrayıb. Niyə? Bunu, bu sualları, bu ironik və yaxud ritorik sualları klubun idarəçilərinə verilməlidir. Yəni, idarəçi də kimdir bilinmir əslində. Çingiz müəllim müşahidə şurasının sədridir. Suallar ona da ünvanlanır. İcraçı direktor deyilən kimlərsə də var. Onlar da bilmiyormur, yəni kadr olaraq Azərbaycan futbolunda nə ediblər, hansı nəticələrə. Yəni, üzdə, ən azı üzdə deyil bu adamlar. Yəni, haradasa bir jurnalistlər tutsun, müsahibə götürsün, özləri müsahibə versin, hansısa bir tədbirlərdə. Üzdə olub olmaması, hansısa bir nəticələr də vacib deyil. Bəlkə yeni bir kadr ola bilər, fantastik nəticələr, klub islahatı baxımından hansısa irəliləyişə nail ola bilər. Amma məsələ ondan ibarətdir ki, bunlar qapanıblar. Bəli, mən o həmin məsələnin üstünə gəlmək istəyirdim. Bu gün Neftçi Azərbaycanın ən qapalı klubudur. Çünki bax, Qarabağ bilinir ki, kim kimdir,
Mətbuat xidmətində bəli. İstər menecerliyi yani baxımından, baş məhçidir, rahat çıxa bilib sual verə bilirsən, istənilən şəxsin. İstər də Qəbələ olsun, Qırqaçuk mətbuatı açıq adamdır, klub rəhbərliyi, prezidentindən tutmuş, vitse prezidentinə qədər, mətbuat katibinə qədər, menecerinə qədər, hamı bilinir ki, kim kimdir, nə işlə məşğul olur. Nefşi də bunlar sanki qaranlıqdır və qapalı sanki qapanıb klub ümumiyyətlə və informasiya deyək ki, Qarabağ sponsor klubudur. Yəni. Azərsun şirkəti kluba sponsorluq eləyir, himayədarlıq eləyir. Deyək, digər bir şirkət də Qəbələyə sponsorluq eləyir. Bunların əslində qapanmağa bir az desək ki, yəni belə obraz desək haqqı var. Neftçinin ümumiyyət haqqı yoxdur. Çünki neftçi dövlət neft şirkətində maliyyələşir. Xalqın komandası, xalq komandasıdır. Bu komandaya, bu kluba rəhbərlik edən şəxslər tamamilə bilməlidirlər ki, onların həm də ictimaiyyət qarşısında böyük məsuliyyəti var. Və inanaq ki, bundan sonra ən azından Neftçidə yəni həm klub səviyyəsində, oyun baxımından növbəti çempionatda ən azından Neftçinin öndə olması, Neftçinin dirçəlməsi Azərbaycan futbolunun rəngarəngliyi baxımından önəmlidir, rəqabət baxımından əlbəttə, önəmlidir. Əlbəttə, hamımızın arzusu da bu mütləq. Və çempionata maraq baxımından önəmlidir.